Halva sənin evində bişmədikcə çox dadlı, şirin alınar. Misalını 13 il əvvəl sınadım. Atam rəhmətə getdikdən sonra halva qətiyyən ağzıma vurmuram. Halvanın amma bişirilməsini mükəmməl şəkildə bilirəm. Çünki 13 ildir, ildə 3 dəfə, 4 dəfə halva çalıram. Umacılı halva üçün 4 stəkan un, 1 stəkan südü blendera əlavə edib üyüdürəm. Baxın, heç umacı əllə tutmağa ehtiyac yoxdur. Blenderda o qədər gözəl şəkildə umac çıxır ki, özünüz belə məəttəl qalacaqsınız. Baxın, hazırdır artıq. Südün əvəzinə sudan da istifadə edə bilərsiniz. Miqdarları videonun alt bölümündə qeyd edəcəm hamısını. Umacı hazırladıqdan sonra süfrənin üzərinə sərirəm. Bir gecə qalır, quruyur. Səhər durduqdan sonra İlk növbədə şərbəti hazırlayıram. 2 stəkan şəkər tozuna 1 stəkan soyuq su əlavə edib qaynamağa qoyuram vam atəşdə. Qaynara düşdükdən 10-a qədər sayıb şərbətin altını söndürürəm. Yəni çox qaynatmayın şərbəti. Daha sonra şərbəti kənara qoyuram və başlayıram halvamı çalmağa. Bunun üçün 300 qram kərə yağını tavaya əlavə edirəm və yağın əriməsini gözləyirəm. Yəni yağı tam əritmirəm, dağ olmasını gözləyirəm. Yağ tam əridikdən sonra hazırladığım umacı yağın üzərinə əlavə edib orta atəşdə əlimi çəkmədən 40 dəqiqə ərzində umacı qovururam. Baxın. Əlinizi umacın üzərindən götürdüyünüz anda umacı yanacaq və halvanın həm dadı, həm görüntüsü xoşa gələn olmayacaq. Yavaş-yavaş, aramla, səbirlə halvanı qatışdırıram. Baxın bu şəkildə. Və ta ki rəngi dəyişib öz yağını buraxana qədər. Baxın, görürsünüz, bu kıvamda olduqda şərbəti əlavə edirəm. Şərbət soyuq halda mən əlavə edirəm. Hər zaman isti də əlavə edə bilərsən. Mən soyuq edirəm və tez-tez durmadan yenə qatışdırıb qazın söndürürəm və həmən halvanı bişirdiyim tavadan ayrı soyuq bir qazana əlavə edirəm. Bunu ona görə edirəm ki, halvanın rəngi dəyişməsin. Fikir verdinizsə, mən duzdan başqa heç nə vurmadım, sarı kök vurmadım. Həmişə sarı kök vururdum, iyi mənə nəsə xoş olmurdu. Bu dəfə vurmadım, amma ideal bir halva ərsəyə gəldi. Halvanın ideal olub olmadığını isə boşqaba yığdıqdan sonra bilinir. Əgər halvanın qırağına çox cüzi miqdarda yağ yığılırsa, demək ki, siz ideal halva çalmısınız. Allah hər zaman hər bir ailəyə, hamımıza şirin ağızla yeyiləcək toy halvası çalmağı, uşağı dünyaya gələndə halva çalan bölgələrimiz var. Bax, o cür halva çalmağı nəsib eləsin. İnşallah ki, hamının ocağından ancaq toy, büsat səsi gəlsin.